uşaqlara həsr olunmuş gənc səslər qədim nəğmə adlı sənədli filmin premyerası keçirilib. Amerikalı Mugham ustası Jeffrey Werbock tərəfindən çəkilmiş filmin nümayişi Azərbaycanın Los Angeles-dəki baş konsulluğunun təşəbbüs və dəstəyi ilə təşkil olunub. Tədbirdə Los Angeles-də kreditə olunmuş ölkələrin diplomatları, müxtəlif dövlət və qeyri-hökumət təşkilatlarının rəhbərləri, kütləvi informasiya nümayəndələri, eləcə də elm və təhsil xadimləri iştirak ediblər. Nümayişdən əvvəl Azərbaycanın Los Angeles-dəki baş konsulu Nasimi Aghayev Ermənistan Azərbaycana qarşı apardığı işğalçılıq siyasətini və bu siyasət nəticəsində 1 milyona yaxın Azərbaycanlının öz doğma torpağından didərgin düşdüyünü diqqətə çatdırıb. Diplomat Azərbaycanlı qaçqın və məcburi köçkünlərin 400 mindən çoxunu uşaqların təşkil etdiyini filmdə Ermənistanın işğalçı və etnik təmiz və siyasətinin qurbanı olan bu uşaqlardan bəhs edildiyini qeyd edib. Baş konsul vurğulayıb ki, Dağlı Qarabağdakı öz dədə-baba torpaqlarından didərgin düşmüş Azərbaycanlı uşaqlar hələ də müharibə dəhşətlərinin travmalarını unuda bilməyiblər. Həmin illərin ağır acısını yaşamaqdadırlar. O gənc səslər qədim nəğmə sənətli filminin də bu qəbildən önəm kəsb etdiyini, bu ekran əsərinin vasitəsilə əslində sadəcə Azərbaycanlı uşaqların deyil, dünyanın müxtəlif yerlərində meydana gələn müharibələrin yaratdığı ağır acılara və məhrumiyyətlərə məruz qalan günahsız az yaşlıların problemlərinə diqqət çəkdiyini vurğulayıb. Baş konsul belə bir sənət əsərinin ərsəyə gəlməsinə verdiyi dəstəyə görə Avropa-Azərbaycan cəmiyyətinə, eləcə də film layihəsinin təşəbbüskarı və müəllifi olan Jeffrey Werbocka öz təşəkkürünü bildirib. Çox gözəl, mən görürəm, ləzzət çəkilir. Düzgün yorulmalı ki, onun içindən gözəl səs çıxsın. Nümayişdən sonra filmin müəllifi, filmin çəkilişləri ilə bağlı Azərbaycana səfər müddətində Azərbaycanlı məcburi köçkünləri, o cümlədən öz yurt yuvalarından didərgin düşmüş uşaqlarla bağlı əldə etdiyi kövrəldici təcrübələrini bölüşüb, bu barədə tamaşaçıların suallarını cavablandırıb. İstedadlı musiqiçi həmçinin Azərbaycanın zəngin musiqi irsi və çox əsrlik mədəni dəyərləri barədə də öz xoş təəssüratlarını ifadə edib. Mugham musiqisi insana ruhun bir harayı kimi gəlir. Bu sənədli filmdən çox təsirləndim. Çünki filmdə Qarabağ uşaqlarının üzləşdiyi faciənin şahidi olduq. Onların ağrılı hisslərini bölüşdük. Düşünürəm ki, mənə ən çox təsir edən məqam bu oldu. Filmdəki musiqiyə qulaq asanda Azərbaycanın təbiəti, onun gözəlliyi ilə bağlı bütün xatirələrim canlandı. Bu sənədli filmin ərsəyə gəlməsinə görə təşəkkür edirəm. Bu gün nümayiş olunan film çox gözəl idi. Əvvəllər eşitdiyim musiqi alətlərinin təsir edici səsi ilə tanış oldum. Bütün hekayə heyran edici idi. Ümid edirəm ki, bir gün Azərbaycana gedib ölkənizi öz gözlərimlə görə bilərəm. We're from Salt Lake City, Utah. Mən bu tədbirdə LDC kilsəsini təmsil edirəm. Özümü xoşbəxt hiss edirəm ki, bu gün filmin nümayişi ilə bağlı belə bir gözəl tədbirdə iştirak edirəm. Bu tədbir vasitəsilə Azərbaycan haqqında məlumat əldə etdim. Həyat yoldaşı musiqini, xüsusilə də müxtəlif mədəniyyətlərlə bağlı musiqini sevir. Tədbirdə iştirakımızdan çox məmnunuq. Nümayişdən sonra istedadlı musiqiçi Azərbaycan tarı və kəmançası ilə milli musiqimizdən yadda qalan nümunələr ifadə edib. Nümayiş və Azərbaycan musiqisindən nümunələr tamaşaçılar tərəfindən böyük rəğbətlə qarşılanıb. Pərvin İsmailova, Space.